Artıq məlum olduğu kimi, yanvarın 30-da Ağdamın işğaldan azad olunmuş Mərzili kəndinin yaxınlığında Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin açılışı olub. Monitorinq mərkəzinin Türkiyədən olan şəxsi heyətinə general-mayor Abdullah Qatrcı, Rusiyadan olan şəxsi heyətinə isə general-mayor Viktor Fedorenko rəhbərlik edir. Telegraf.com general-mayor Viktor Fedorenko'nun tərcüməyə halı keçdiyi hərbi xidmətlə bağlı əldə edə bildiyi məlumatları təqdim edir. Bildirək ki, general-mayor Fedorenko ilə açıq mənbələrdə məlumat çox azdır. Onun xidməti fəaliyyətinin əsas hissəsi Rusiya Federasiyası Silahlı Qüvvələrinin 4 hərbi dairəsindən biri olan Qədərgahı Rostovdon şəhərində dislokasiya olunmuş Çanub hərbi dairəsi ilə bağlıdır. Fedulenko 2011-ci ilin martında polkovnik rütbəsində olarkən Rusiya prezidenti Dmitri Medvedevin sənəciamı ilə Çanub hərbi dairəsinin radio elektron mübarizə xidmətinin rəisi təyin olunub. Sonra isə eyni vaxtda Çanub hərbi dairəsinin qərargah rəisinin müavini vəzifəsini icra etməyə başlayıb. Fedorenko xidmət rəisi vəzifəsini düz 12 il tut. Rusiyalı general-mayor Suriya mühafizəsinin iştirakçısıdır. Onun 2018-ci ildə Rusiya silahlı qüvvələrinin yaradılmasının 100 illiyi münasibəti ilə Rostov-Donda yerləşən Cənub Federal Universitetinin hərbi kafedrasının tələbələri üçün söylədiyi xüsusi mühazirədə səsləndirdiyi fikirlər diqqət çəkir. Cənub hərbi dairəsinin rəhbərliyinin iştirak etdiyi mühazirə zamanı kursantlara hərbi işlər barədə məlumat verilib. Xüsusi o Suriyadakı hadisələrə edilib. General-major Fedolenko Hələb şəhərinin azad olunması ilə bağlı xatirələrini gənclərlə bölüşüb. O deyib: "Staff Orada gecə gündüz yoxdur. Ancaq sutkalıq və gündəlik müxtəlif fəaliyyətlərin həyata keçirilməsi, mülki insanların və şəhərlərin azad edilməsi var. Bütün bunlar normal dinclik mövcudluğu üçün vacibdir. Yaxın gələcəkdə bu ərazidə situasiya tamamilə nizamlanacaq. Rusiya Suriya xalqına kömək edəcək. Göründüyü kimi, Rusiya hərbi isteblişmenti Azərbaycanla Ermənistan arasında aktiv döyüş əməliyyatlarının təzəlikcə başa çatdığı ərazidə xidmət etməyə, təcrübəli, peşəkar, döyüş görmüş hərbi gör dəlib. Üstəlik Türkiyə-Rusiya Bilgamonitorik mərkəzinin iş prinsipləri də Fedulenkonun əvvəl daşıdığı vəzifənin xüsusiyyətlərinə uyğundur. Belə ki, Bilgamonitorik mərkəzi Azərbaycanla Ermənistan arasında mövcud olan atəşkəs rejiminin pozulub-pozulmadığını müxtəlif texniki metodlardan istifadə edərək yoxlayacaq. Sür dil ki, bu prosesdə əsas iş pilotsuz uçuş aparatlarının və digər hava müşahidə vasitələrinin üzərinə düşəcək. Bilgamonitorik mərkəzində həm Türkiyədən, həm də Rusiyadan ümumilikdə 120 həvpcinin iştirak etməsi də o qədər də kiçik olmayan ərazinin müşahidəsində əsas ağırlığın havada müşahidə vasitələrinin üzərinə düşəcəyini söyləməyə əsas verir. General-major Viktor Fedorenko isə sırf bu istiqamət üzrə ixtisaslaşır. Beləliklə, Bilqamonitorik mərkəzinin Rusiya tərəfindən olan şəxsi heyətini rəhbərlik edən Həlbi Qulluqçunun təsadüfən müəyyənləşdirilmədiyi aydın olur. Qeyd edək ki, general-major Fedorenko təqdim olunan fotoda Yanvadinov kisində müdafiə naziri Zakir Həsənovla görüşdə Rusiya müdafiə nazirinin müavini general polkovnik Aleksandr Vomenin solunda əyləşmiş şəxsdir.